9 yaşlı İbrahim Xəlilin həyatını xilas etmək mümkün olmayıb. Uşaqlar bağa getmişler, köbələtlər yığıblar, bilmiyiblər, tanımayıblar. Gəlib pişiriblər, birinci saatdan sonra da zəhərləniblər. İşitməzər, ata-anası görüb ki, uşaqların vəziyyəti pisdir. Aparıblar rayon balinsasına. Orada da istimzad vurublar, görüblər ki, həkimlər vəziyyəti pisdir. Yazıblar ki, Bakı şəhərinə getməlidir, sıraşına. Zaqatala rayonunda da bir ailə göbələkdən zəhərlənmə əlamətləri ilə xəstəxanaya müraciət edib. Onlara ilkin tibbi yardım göstərildikdən sonra daha dəqiq müayinə üçün Bakıdakı toksikologiya mərkəzinə göndəriliblər. Hər il payız fəslində bu cür zəhərlənmələr tez-tez baş verir. Paytaxt ərazisində satılan göbələklər əsasən paniklərdə yetişdirilir. Sahibkarlar tərəfindən satıcılara xüsusi sertifikat təqdim edilir. Satıcılar deyir ki, panikdə yetişdirilən göbələklər zəhərli deyil, ancaq bir müddət sonra onlar da zəhərlənmə verə bilir. Arxa tərəfi bu pərdə hissəsi olur. Pərdə hissəsinin təzə mal mütləq bilinir ki, məsələn, görürsən bu sarıdır. Və ya köhnəldirsə bu qaralmaya doğru gedir. Panik şəraitində yetişməyən göbələkləri yalnız məlumatı olan şəxslər fərqləndirə bilir. Panik göbələyi daha ağ olur, bağlı olur, çöl göbələyi isə açıq olur. Alıcılar da göbələkləri bir sıra xüsusiyyətlərinə görə fərqləndirib aldıqlarını deyirlər. O çox kirli olur o göbələk. Özə rəngi biraz tündü olur. Bunlar da yox. Alanda çöl göbələyini nə qədər duzlu suda qaynadırdıq onu, suyunu süzürdük, nə qədər də bunu proseslər gedirdi. Amma indi bunu elə heç qaynatmamış da, yaxşı onunla qızardırsan, yiyirsən. Mütəxəssislər çöl şəraitində yetişən və ya mənşəyi bilinməyən göbələklərin yeyilməsini doğru saymır. Bəzən olur ki, marketlərdə və yaxud bazarlarda günlərlə qalan göbələklər olur və bunu təbii ki, hər alıcı xüsusiyyətlərini bilmir və vaxtı keçmiş məhsulları aldıqda bu halda zəhərlənə bilər. Digər halda isə göbələyi bişirərkən həmin gün ərzində artıq yeyilməsi vacibdir. O gün yeyilməsə artıq atılmalıdır. Çünki bəzən də olur ki, düzgün şəkildə saxlanmırlar və yaxud da düşünürlər ki, həddindən artıq çox qaynadıldıqda və yaxud isti temperatura məruz qaldıqda tərkibindəki zərərli maddələr ölür, zəhərlənməyə səbəb olmaya bilər. Ancaq bu yanlışdır. Qida mütəxəssisi deyir ki, zəhərlənməyə göbələyin tərkibindəki ağır metallar səbəb olur. Göbələkdən zəhərlənmə, ishal, qusma, baş ağrısı, dərinin saralması əlamətləri ilə özünü göstərir. Bu halda zərərli maddələrin qana keçməsinin qarşısını almaq üçün təcili ilkin tibbi yardım göstərilməlidir. Zəhərlənmədən qorunmaq üçün göbələk alarkən diqqətli olmaq vacibdir. İsmail Əmirli, Sənan Kərimli, ATV Xəbər.